1 və 2 və 3 və 4 və 1 və 2 və 3 və 4 tez-tez 1, 2, 3, 4, 5, 6, 7, 8 Getdik. Rəqs sahəsində cari vəziyyət, mən belə vurğulaya bilərəm, inkişafdadır. Keçmiş illərə baxanda, əslində, biraz inkişaf eləyir. Sadəcə, əlbəttə ki, çatışmayan da belə deyə, nüansları var. Yaxşı olardı ki, bizə elə gəlirdi. Yəni ki, Azərbaycanda, Bakıda ümumiyyətlə festivalların sayıları daha çox olsun. Yəni ki, yaxşı olardı ki, hətta buna hökumət də bir dəstək versin. Çünki bu istər-istəməz həm turistik bir baxımdan, çünki həqiqətən rəqsə, məsələn, başqa ölkələrə baxanda festivallara filan qatılan turistlərin sayı da doğrusu, hətta artıq çox olur. Yəni, istəyərdik ki, burada da, düzdür, bizdə keçirilir müəyyən festivallar, yarışmalar filan, amma ki, onların sayı elə də çox deyil. Azərbaycanda rəqs sənəti inkişaf eləsə də çox yavaş templarla onu edir, çox təəssüf ki. Belə bir situasiya var ki, qonşu ölkələrdə inkişaf bizdən biraz tez gedir. Belə bir ki, dövlət tərəfindən ya da özəl strukturalardan onlara kömək gəlir rəqs sənəti ilə məşğul olanlara. Ona görə də inkişaf daha da tez gedir. Azərbaycanda isə bizdə çox, necə deyim, rəqqaslara harası ölkə kənara çıxmağa, rəqs festivallarına, kamplarına getmək üçün bu pulla bağlı, vəsaitlə bağlı biraz problemləri olduğuna görə çıxa bilmirlər. 2, 3, 4, 1, 2, 3, 4 Təəssüflər olsun ki, hal-hazırda Azərbaycanda rəqsin səviyyəsi çox aşağıdır. Təəssüflər olsun ki, istəyir milli rəqsdə, istəyir müasir rəqsdə. Azərbaycanda mənim fikrimcə, yəni şəxsi, mən contemporary dance-dən məşğulam hal-hazırda, müasir rəqs. Demək olar ki, Azərbaycanda bu rəqs yoxdur, sıfır dərəcəsindədir. Ümumiyyətlə, milli rəqsdə, yəni çox bərbat vəziyyət, hər şey. Yəni, rəqs təəssüflər olsun ki, Azərbaycanda inkişaf eləmir. Bədii təsvirin plastik və ritmik hərəkətlərlə ötürüldüyü rəqs sənəti sənayenin rəqabətli sahələrindən hesab olunur. Rəqs həyat tərzi olmaqla yanaşı, peşəkar xoreoqrafiya kimi də əlverişli karyera növüdür. İşin ən əsas tərəfi fiziki və yaradıcı tərəfdən rəqsə hazır olmaqdır. Peşəkar rəqs sənayesi rəqqaslar, xoreoqraflar, məşqçilər, kostyumlarla yanaşı, dekorasiyalar üzrə rəssamlar, vizajistlər və digər pərdə arxası fəaliyyət göstərən peşəkarlardan ibarətdir. Rəqqaslar və xoreoqraflar üçün təqdim olunan çoxsaylı karyera platformları mövcuddur. Film, şou və müzikallarda yer almaq, yaxud akademiya və ya məktəblərdə dərs vermək kimi iş imkanları bu sahənin perspektivləri sırasındadır. Rəqs studiyaları sənayedə geniş gəlir mənbəyi rolunu oynayır. Bu məkanlarda fərqli rəqs üslubları və bacarıq səviyyələri üçün müxtəlif rəqs təlimləri keçirilir. Qiymətlər təcrübə kateqoriyalarına, dərslərin uzunluğuna və təlim qruplarının həcminə görə dəyişir. Bizdə kadr potensialı həqiqətən çox yüksəkdir. Niyə görə? Çünki ümumiyyətlə, Azərbaycan milləti
çox meyillidir rəqsə. Həqiqətən və çox istedadlı kadrlar var. Sadəcə onların belə deyək, müəyyən səviyyəyə çıxmaq üçün, hətta deyək, beynəlxalq səviyyəyə çıxmaq üçün daimi həm müəllim tərəfdən, həm belə deyək, hansı bir strukturlar tərəfdən dəstək olmalıdır. Azərbaycanda rəqs baxımından yaxşı kadrlar var, profesional rəqqaslar var. Sadəcə bu tələb olmadığına görə belə böyük proyektlər və bizdə rəqs baxımından keçirilmir. Ona görə də onlar hamısı Azərbaycanı təəssüf ki, tərk edir. Kənar ölkələrə, Türkiyə, Rusiya yola çıxırlar və indi belə deyim, Rusiyada, Türkiyədə bizim yaxşı rəqqaslarımız var. Amma təəssüf ki, onlar o ölkələrin rəqsini inkişaf etdirir də, bizim ölkədə deyirlər. Ona görə də bizim Azərbaycanda yaxşı professional rəqqaslara dəstək olunsa, məncə biz o qəşəng yaxşı professional kadrları itirməliyik və ölkədə inkişaf daha da tezləşər. Bunu inkişaf etdirmək üçün bu növ ümumiyyətlə rəqsi daimi ya o xaricdən müəllimlər gəlməlidir, xoreoqraflar gəlməlidir. Ya da ki, rəqqas özü fərqli workshoplara qatılmalıdır, fərqli kurslara qatılmalıdır. Bu da təəssüflər olsun ki, Azərbaycandan ümumiyyətlə xaricə çıxmaq biraz gəliz məsələdir, maddi durum baxımından da. Ona görə biraz o inkişaf ona görə mənim fikrimcə dayanıb. Yəni, şükür olsun, mən çıxıram, mən xaricə çıxa bilirəm, workshoplara qatılıram son neçə ildir. Amma mənim ətrafımda olan rəqqaslar potensialı var, amma o imkana malik deyillər, yəni xaricə çıxmaq imkanı. Ona görə bu məncə dövlət tərəfindən dəstəklənməlidir, dövlət tərəfindən xoreoqraflar dəvət olunmalıdır ölkəyə. Müasir rəqs mənim üçün kütləyə bir informasiya göndərməkdir. Hər bir hərəkət nəsə ifadə edir. Yəni, boş-boşundan mən əlimi qaldırmıram, ya başımı fırlatmıram. Yəni, hər bir hərəkətin öz mənası var. Mövzudan asılı olaraq o xoreoqrafiya quruluşu, musiqi seçimi, hər şey dəyişir. Rəqs sahəsində hal-hazırda çox böyük gəlir təəssüf ki, olmur. Rəqqasların çoxları, siz bilirsiniz ki, bu şənillərdə çıxış edirlər, oradan əsas gəlir qazanırlar. Amma belə deyim ki, belə böyük tələbat olsun ki, komanda hər zaman hansısa müğənni ilə, ya da öz kliplərindən, ya da YouTube kanalından, ya da ola bilsin ki, konsertlərdən böyük bir gəlir gətirdi, qazandı. Belə bir şey təəssüf ki, elə də yoxdur. Amma yenə də inkişaf var. Nə barədə? Çünki çoxdan belə də deyildi. İndi buna da şükür. Amma yenə də müqayisə eləsək başqa ölkələrdən, biz başa düşürük ki, o qədər də böyük belə inkişaf bizdə bu baxımdan, gəlir baxımdan yoxdur. Təəssüflər olsun ki, bizdə rəqqasların çoxusu, böyük, yəni əksəriyyəti toydan qazanır. Bir də tələbə dərs keçirlər. Yəni, əsas gəlir yeri rəqqasların hal-hazırda ondadır. Gəlir əldə etmək üçün ilk növbədə bu sahə ümumiyyətlə inkişaf eləməlidir. İnkişaf eləmək üçün də tamaşalar qurulmalıdır, festivallar keçirilməlidir, buradan göndərilməlidirlər
oradan gətirməlidirlər bura. Yəni ondan sonra inkişaf eləyəndən sonra gəlir barəsində nəsə düşünmək olar. Fərqli tamaşalardır. Xaricdə baxırsan ki, bir tamaşa qurulur və o tamaşa ilə şəhərləri gəzirlər. Üstünlüklər həmişə var. Niyə görə? Çünki hansısa bir müəllim, xoreoqraf birinci növbədə professional olmalıdır. Yəni ki, öz işini bilən. Yəni də biz qayıdırıq kadrlara. Düzdür? Və əgər bu insan, onun həqiqətən biliyi var, dərs demə qabiliyyəti var. Əlbəttə ki, burada həm biznes baxımından, həm ümumiyyətlə yaradıcılıq baxımından çox böyük imkanlar var. Rəqs sənayesində milyardlar qazandıran əsas fəaliyyətlərdən biri festivallar hesab olunur. Burada gəlir gətirən amillər sırasında bilet satışları, reklamlar, sponsorlar, imtiyaz ödənişləri və ticari məhsullar kimi kommersiya xarakterli proseslər daxildir. Statistikalara görə rəqs festivallarından əldə olunan gəlirin böyük faizi bilet satışlarının sayəsində reallaşır. Bu səbəbdən hələ festivala uzun müddət qalmış çəkilən xərc hesablanır və bilet satışı formasında müəyyən hissələrə bölünür. Daha sonra isə biletlərin daha çox satılması üçün müxtəlif biznes strategiyaları tətbiq edilir. Bəzi hallarda festival təşkilatçıları rəqibi analiz edərək qiymət təyin edilir. Dünyada ən bahalı rəqs festivalları sırasında ilk yeri Sacred Solstice adlı gecə yarısı günəş festivalı tutur. Bu tədbirin düşərgə xərcləri daxil olmadan sadəcə bilet qiyməti $205-dır. Azərbaycanda rəqs festivalları keçirilir. Sadəcə o festivallar çox keyfiyyətsiz olur. Nəyə görə? Çünki ümumiyyətlə o festivalı necə qurublar, necə təşkil ediblər, o düzgün deyil. Komandalar gəlir, bilmir, nə harda dəyişəcək, saat necədə çıxış edəcək. Gələ bilərlər səhər, gecə saat 10-da çıxış edə bilər. Artıq bu çıxış deyil. Ona görə də məncə düzgün hər şey keçirilsə, qurulsa hər şey, rəqqas da bilsə ki, mən o festivala gedib zalda məşq etdiyimi necə var göstərə biləcəm, onda məncə bunun çox böyük köməyi olacaq. Yarışmalarda bu maddi tərəfini də götürək də, elə hallar olur ki, hansı bir belə deyək, priz fondu olur. Məsələn, müəyyən məbləğ. İnsan gedib orada məsələn, birinci, ikinci və yaxud üçüncü, hətta finala ümumiyyətlə düşəndə, çünki rəqslərdə finalda 6 cütlük olur. Bu hətta elə bir yarışmalı olur ki, 6-cı yerdən 1-ci yerə qədər hansısa mükafatlar olur. Bu da bir stimuldur, bilirsiniz, inkişaf etmək üçün. Və istər-istəməz insan hansısa bir idmançı olsun və yaxud hansısa bir sosial rəqslə məşğul olan insan olsun, onda daha çox stimul qalxır və istər-istəməz buna daha çox meyil göstərir, inkişaf olunur. Rəqs festivalların özünü tanıtmaq, rəqs kampaniyan varsa, rəqs kampaniyanı tanıtmaq, ölkəvi tanıtmaq, təcrübə yığmaq, yəni festivalların əsas önəmi bundadır. Yəni nəinki rəqsdə, ümumiyyətlə. Maliyyə dəstəyi olanda istərsən hansısa bir yarışmala getmək, sonra onların kostyumları var. Kostyumları, məsəl üçün, almaq, ümumiyyətlə, aksesuarlar filan, yəni ki, orada nüanslar çoxdur. Məncə, bu ən əsas üç amillərdən biri budur. Deməli, istək, öz üzərində işləmək və imkanlar. Əslində, tangonun bir neçə növü var. Əsas növ bu sosial tangodur, tango salon adlanır. Və hətta səhnə tangosu var, yəni ki, bunların fərqi nədədir? Sosial tangoda hərəkətlər daha yığcam, daha kompaktdır. Amma səhnədə, məsəl üçün, hətta akrobatik bir elementlər də olur. Ümumiyyətlə, tangoda hər bir rəqsdə olduğu kimi, ilk növbədə çəkinin bir ayaqdan o bir ayağı keçməkdir. Yəni ki, birinci onu biz göstərək sizindir. Deməli, məsəl üçün,
partnyor xanımı əlbəttə ki, həmişə yönləndirir. Əsas məşələ daha doğrusu. Bir addım yana, bir. Görürsünüz, tam şəkildə bir ayağının üstünə keçirik. Və iki. Yenə də bir və iki. Bu məşqlərdən sonra əsas addımı biz keçəyik. Deməli, tangonun ilk addımı bu baldos adlanır. Deməli, prinsip əslində eyni prinsipdir. Yenə də bir ayaqdan o bir ayağa keçmək şərti ilə. Bəy başlayanda arxaya başlayır, xanım isə önə. Bir, yana, iki. İndi biz addımı, növbəti addımı atanda İçəri yox, biz addımı, həmin addımı çöldən atmalıyıq. 3, 4, 5 və 6. Növbət element oç adlanır. Daha doğrusu, tərcüməsi 8-dir ispan dilindən. Yəni ki, həqiqətən də ayaqlarda əlbir ki, xanım 8-i göstərir. Baxın. Mən ilk növbədə mən nə edirəm? Xanımı döndərirəm. Ondan sonra addımı atır önə. 1. Yenə döndərirəm. 2. Və 3. Və 4. Və 5. Və 6. Əslində yuxarı hissədə görsəm, onu ki, mən xanımı yönləndirirəm. 1. Və 2. Və 3. Və 4. Mən yenə də misal gətirəcəm başqa ölkələrdən. Elə bil ki, biz götürək idman paltarı, ayaqqabısı. Onlar hərdən olur ki, götürürlər hansısa bir komanda, rəqs qrupuna sponsorluq edirlər, geyimlərini onlara verirlər. Bu rəqqaslar promo roliklar, videolar çəkirlər. Buradan bir gəlir qazanırlar. Bir tərəfdən bu, o kampaniya üçün böyük bir reklamdır. Özəl qurumlar əsasən kimi çəkə bilərim, onu da heç bilmirəm. Çünki hələ Azərbaycanda hələ qurumlar yoxdur ki, mən deyim ki, əsasən bu qurum rəqqaslara, rəqs sənayesinə ya da rəqs sferasına köməkli göstərib. Belə təəssüf ki, belə bir qurum bilmirəm. Məncə bu təkcə özəl sektorla inkişaf eləyən bir sahə deyil. Çünki kifayət qədər kadrlarımız da var. Həm müəllim belə deyək baxımından, həm tələbə özəl sektordan kifayət qədər dəstək bilmən formasında deməyib belə deyək maraq var. Ona görə məncə bu mənim bir fikrimdir. Bunu daha yüksək səviyyəyə qaldırmaq üçün yəqin ki belə deyək hökumət tərəfindən də bir yaxşı bir dəstək olmalıdır. Cəmiyyətdə rəqs üçün maraq yaratmaq üçün də layihələr olmalıdır. Rəqsə aid layihələr, roliklar ola bilər, bu nəsə bir ideya lazımdır, ideyaya da dəstək lazımdır. Dəstək də ya dövlət tərəfindən olmalıdır, ya fərdi sahibkarlar tərəfindən. İdeya olmalıdır da, layihələr fərqli ola bilər. Hansısa bir şirkətlə, məsələn, elə tutalım ki, hansısa şirkəti reklam etmək edəndə, hansısa bir rəqqaslar bir performans göstərə bilər, maraq doğura bilər, yəni hansısa street küçədə nəsə performans yaratmaq olar, o da maraq doğurur. Yəni bu incəsənədə burada çərçivə heç nə yox, yəni nə, yəni ideya, əsas ideya olmalıdır. Onlar üçün hər zaman bu masterklasslar keçirilməlidir və o masterklasslara biz xoreoqrafları
necə deyim, kənardan cəlb etməliyik ki, bunlar burada o necə deyim, ruhu hiss edib götürsünlər və özlərində onu inkişaf etsinlər. Bu rəqqasları yavaş-yavaş biz düzgün böyütsək, sonra biz o kuratorları, menecerləri tapıb, amma onlar da əsasən indi hal-hazırda bütün dünyada lazımdırlar. Necə deyim, indi müğənnilərin də menecerləri olur, amma rəqqasların, xoreoqrafların da menecerləri olur. Bu yaxınlarda festivalda iştirak eləmişəm və elə bir qısa metrajlı film, dance film, short dance film gedir. Və təşkilatçı Gürcüstan idi. Mənə yazdı ki, bəs sizin qonşularınız, yəni 3 ölkə iştirak edirdi orada, Gürcüstan, Ermənistan və Azərbaycan. Və sizin deyir, qonşularınız artıq öz filmini bir neçə festivala göndərib və qazanıb o festivallardan və o qəbul ediblər. Siz də bu ilə məşğul olun. Və o, mən də başladım axtarmağa ki, film festivallarına necə qoşulmaq lazımdır. Bir insan mənə məsləhət görün, hansı ki, bunu yəni, göndərə bilər, bu ilə məşğul ola bilər. Yəni, ölkədə elə bir adam tapmadım, təəssüf ki. Və bu, ona görə də yəni, vaxtlara görə bir neçə festivala çatdırmadıq. Və onda mən başa düşdüm ki, yəni, lazımdır bu. Yəni, elə bir insan lazımdır ki, hansı ki, festivallarla ayrıca məşğul olsun, kuratorımı deyim, menecerimi deyim. Yəni, bu böyük-böyük tələbat var məncə. Adətən promotorlar olur, belə deyək də, hansısa bir festivalın mı deyək. Və həmçinin hal-hazırda, özünüz bilirsiniz, internet məlumatla boldur. Hansısa ölkəyə, məsəl üçün, biz getmək istəyirik və yaxud hansısa müəllimi sırf yanına düşmək istəyirsə, hansısa bir festivalda və yaxud yarışmada, biz baxırıq, o həmin müəllim orada olacaqmı? Məsəl üçün, onda aha, varsa, imkan varsa, biz əlbəttə ki, ora qatılırıq. Və o gəldikdə promotor məsələsində, əlbəttə ki, bizim ölkəmizin özündə də hansısa bir rəqs növündə promotorlar olur. Və harasa gedilə, məsələn, burada keçirmək istəyir və yaxud başqa ölkədən müraciət edə bilərsə, bizdə dəfələrlə olur. Bu növ, belə deyək, promotion çox, belə deyək, hal-hazırda aktivdir və dəbdədir. Allerdings, jetzt geht's dann weiter mit der nächsten Zugabe. Was, nee. Otros Aires! Bəli, bu mikrobiznes sayılır, belə deyək. Əgər hansısa bir, bəlkə maddi dəstək olsa, hansısa bir biznesin inkişafında yaxşı olar. Sonra, məsələn, yayda bizdə çox gözəl havalar keçirir. Açıq havada, belə deyək də, düz də onu icazə almaq lazımdır, müəyyən strukturlar var, icazə verir. Amma ki, açıq havada hansısa bir masterklasslar mı olsun, yəni ki, sərbəst şəkildə, məsələn, daimi, məsələn, o icazəni almaq üçün çox müəyyən etapları keçməlisən. Amma ki, bu daha sərbəst olsaydı, məncə, bilirsiniz, mənim özüm, məsələn, üçün, hansısa bir, belə deyək, bulvarda xüsusi yerlər var. Orada məsələn, masterklasslar keçmək və yaxud hansısa bir gecələr, tematik gecələr keçirmək. Məncə, bu baxımdan, bu tədbirlər məncə çox önəmli olar. Əslində, o baxımdan Azərbaycanda problem yoxdur. Yəni, bütün məktəblərdə, deyim, bütün bağçalarda, hər yerdə rəqs kursları var. Yalnız problem ondadır ki, müəllimlərdən inkişaf yoxdur deyənə, bu bir yerdə qalıb. Yəni, əsas müəllimləri inkişaf elətdirmək lazımdır. Yəni, onlar nə bilirlər, onu da uşağa keçirdirlər. Yəni. Müəllimləri də inkişaf elətdirmək üçün, yenə deyirəm, dövlət tərəfindən, xaricdən müəllimlər gətirilməlidir. Yəni, bu sahənə məşğul olunmalıdır. Rəqs bu son zamanlarda, necə deyim, biznes kimi çox gəlirli bir şeydir. Rəqs, amma o, necə deyim, o strukturanı düzgün qursaq, əlbəttə ki, o biznesə gəlirli bir şeydir. Nəyə görə? Yenə deyirəm, bu müxtəlif kampaniyaların sən əməkdaşlıq edə bilərsən. Böyük proyektlərdə özünü göstərə bilərsən. İndi hara baxmasan, hər yerdə bu rəqs sferasına necə müraciət edirlər, xoreoqraflar. Biz indi öz ölkəmizdə başqa şəhərləri geçsin masterclass verməyə təəssüf ki, gələn olmayacaq. Deməyəm, o deyil ki, bizi tanımırlar. Ya. Amma çox təəssüf ki, bizim bəzən olur ki, mühit özünkilərinə qiymət vermir. Rəqqaslara maraq olsa, onlara
dəstək olsa, əlbəttə ki, biz də burada qalıb inkişaf edərik və necə deyim, o gəliri, o biznes planı düzgün quraraq ki, hər kəs necə deyim, bu sənətdə məşğul olmaq istəyən sənətdə insanlar gəlir qazansınlar.